İş yerində sağlamlıq önəmlidir. Sağlamlıq və əməyin təhlükəsizliyi və ətraf mühit. Belə bir sujetimiz olacaq. Baxaq. Sağlamlıq, təhlükəsizlik və ekoloji risklərin idarə olunması üçün gündəmə gələn çətinliklər günbəgün artır. Bu çətinlikləri müzakirə etmək və ən yaxşı təcrübələri paylaşmaq üçün TCS şirkəti konfrans təşkil edərək sənaye liderlərini və sətən mütəxəssislərini bir araya toplayıb. Sətəm üzrə ilk beynəlxalq konfransda yerli səviyyədə təşkil olunub. Məqsədimiz sətəm sahəsində, yəni sağlamlıq, əməyin təhlükəsizliyi və ətraf mühit sahəsində çalışan mütəxəssisləri bir araya toplamaq. Bu sahədə işləyən əməkdaşlarla sətəm sahəsində olan yeniliklər, problemlər və çətinliklər, onların necə aradan qaldırılması, təcrübələrimiz, fəaliyyətlərimiz barəsində bölüşməkdir. Birinci illik Sətəm Konferansı 2019-da sənayenin lider şirkətləri, akreditasiya orqanları və qurumları təmsil edən natiqlərin çıxışları olub. Burada yığışan əməkdaşlar hamısı Azərbaycan üzrə fərqli-fərqli sektorlarda çalışan bu sektorun əməkdaşlarıdır hamısı və bu əməkdaşların bir araya gəlməsi CS-in köməkliyi vasitəsilə gözəl bir şeydir. Bu şirkət də 10 ildən çoxdur Azərbaycanda fəaliyyət göstərir. Bu şirkətlə bizim əvvəlki layihələrimizdə əməkdaşlıqlarımız olmuşdur. Azərbaycana çox gözəl yeniliklər gətiriblər. Konferans digər iştirakçılarla ünsiyyət qurmaq, həmçinin müxtəlif natiqlərdən çoxlu məlumat əldə etmək üçün böyük imkanlar yaradıb. TCS şirkəti əmindir ki, bu konferans təhlükəsizlik tələblərini qarşılamaq, ölkəmizdə sağlamlıq, təhlükəsizlik və ekoloji ənənələri inkişaf etdirmək üçün dəstək olmağa bir vasitədir. Ümumiyyətlə, təhlükə insanlar həyatında həmişə mövcud olub və xüsusən sənayenin inkişafı ilə əlaqədar olaraq ölkəmizdə, dünyanın hər yerində təhlükələr gün-gündən artır və xarakterini dəyişir və insan həyatı da çox dəyərlidir. Yəni, insan həyatının qayğısına qalmaq, təhlükələrdən qorunmaq məqsədinə belə bir tədbirin keçirməyi vacib hesab eləmişik. İşin sağlam icrası həyata keçirilməlidir, işçilərimiz tam sağlam olmalıdır, yararlı olmalıdır. Mühit sağlam dərəcədə yaradılmalıdır, yəni iş mühiti onların olduqca onlara rahatlıq yaratmalıdır. Konfransda əsasən sətəm, risklərin idarə edilməsi, səriştəlilik, əqli sağlamlıq, sətəm üçün yerli və beynəlxalq tələblər və başqa vacib məsələlər müzakirə olunub.